Azərbaycanla UNESCO arasında dünya irsinin və qeyri-maddi mədəni irsin qorunması istiqamətində bir sıra addımlar atılıb. Həmçinin ölkəmizin 15 mədəni irs nümunəsi UNESCO-nun siyahısına daxil edilib. Beynəlxalq təşkilatla Azərbaycan arasında əməkdaşlıq normal şərtlər altında davam etsə də, bu yaxınlarda UNESCO katibliyinin ölkəmizlə bağlı yaydığı ədalətsiz bəyanat haqlı narahatlıq yaradıb. Belə ki, UNESCO Qarabağa missiya göndərmək üçün Azərbaycana müraciət edib. Lakin Mədəniyyət Nazirliyi hazırki iqlim şəraitini əsas gətirərək səfərin ərazilərin minalardan təmizləndikdən və təhlükəsizlik məsələləri razılaşdırıldıqdan sonra reallaşa biləcəyini deyib. Bizi narahat edən və incidən ən vacib məsələ bundan ibarətdir ki, Azərbaycan 30 ildir UNESCO-dan belə bir missiyanın göndərilməsini, faktorajlı missiyanın həyata keçirilməsini xahiş edib, tələb edib və bu hətta UNESCO-nun 2005-ci ildə Haqqı Konvensiyası ilə bağlı öz rəsmi hesabatında da yer alıb ki, Azərbaycanın belə bir təşəbbüsləri var və bu təşəbbüslərin qarşısı alınıb Ermənistan tərəfindən. Bu məsələlərlə bağlı UNESCO-nun son bu bir ay ərzində belə bir bəyanatla çıxış eləməsi bizdə xüsusi təəccüb doğurmuşdur və bu təəccüblə bağlı Azərbaycan rəsmi mövqeyini bildirib. Mədəniyyət Nazirliyinin rəsmisi onu da bildirdi ki, hazırda bu istiqamətdə işlər aparılır və UNESCO nümayəndələrinin Qarabağda dağıdılmış abidələrlə tanış olması təmin ediləcək. Lakin ermənilərin orada tarixi və mədəni abidələrimizi məhv etməsinə indiyə qədər göz yuman beynəlxalq qurumlar məsələyə obyektiv yanaşmalıdırlar. Ermənistan tərəfindən həyata keçirilmiş bu dağıdıcı fəaliyyətlərin beynəlxalq hüquqi qiymət vermək məqsədi ilə beynəlxalq missiyalarında ora səfərin təşkil edilməsi ölkəmiz üçün əsas prioritetlərdən biridir. Lakin bu missiyaların təşkil olunması mütləq mənada beynəlxalq təşkilatların, deyək ki, UNESCO-nun çətiri altında olmalıdır. Lakin bu missiya hər hansı digər üçüncü bir tərəf üçün bir alətə çevrilməməlidir. Bu neytral bir missiya olmalıdır, tərkibində neytral ekspertlər olmalıdır və onun mandatı dəqiq müəyyən edilməlidir. Eyni zamanda bu missiyanın Azərbaycana səfəri zamanı ölkəmizin suverenliyi və ərazi bütövlüyünə, beynəlxalq hüquqa olan hörmət tam təmin edilməlidir. O da bildirildi ki, yanvarın ortalarında Azərbaycana gələcək İSESCO-nun nümayəndə heyətinin Qarabağa səfəri də təşkil olunacaq. Onlar ermənilərin dağıdıb yararsız vəziyyətə saldığı Azərbaycan abidələrini görəcəklər. Biz onsuz da beynəlxalq təşkilatlardan obyektivlik gözləyirik. Onlar Bakının mərkəzində qorunub saxlanan erməni kilsəsini də Qarabağda dağıdılaraq məhv edilən, heyvan saxlanan Azərbaycan məscidlərinin vəziyyətini də görüb doğru qərar çıxaracaqlarına inanırıq.